Deyəsən müdür gözləyirsiniz. Müdürüm deyil. Nişanlı demək olar. Səhv məndədir deyəsən. Nişanlı demək olar. Bu nə əminsizlik deyə. Elə bil üzüyü taxıb, amma tam barmağa keçməyib. Normalda insanın mimikası onun emosiyalarından bizə xəbər verir. Bu səhnəyə baxanda nə düşünürsünüz? Adamın qızdan xoşu gəldi, ona simpatiya bəsləyir, hə? Okey, gəlin indi mahnını dəyişək. İndi cavab verin, adam qıza nifrət edir ya simpatiya bəsləyir?